Salam, hər vaxtınız xeyir olsun əz izləyicilər. Bu gün sizə Ağqoyunlu dövlətinin mövzusunu izah etməyə çalışacağam. Vaxt itirmədən video izahımıza başlayaq. İlk öncə onu qeyd etmək istərdim ki, Ağqoyunluların mənşəyi Oğuz türk mənşəli, boylardan ibarət olub. Qədim dövrlərdən Azərbaycan ərazisində, Dərbent keçisində, Qarabağ ərazisində, Naxçıvan ərazisində, Göyçəgöl ətrafında məskunlaşmış, lakin 13-cü əsrdən etibarən Moğol yürüüşləri zamanı onlar Dərzəfərat çayları ətrafına Anadolu'nun cənub-şərq istiqamətinə məşğullaşmağa məcbur qalmışdılar. Aqqoyunlu dövləti yaranmamışdan əvvəl bəylik kimi, yəni fədal hakimlik kimi mövcud olubdur. Gəlin burdan başlayaq elə mövzumuza. Demək, Pəhləvan bəy tərəfindən 14-cü əsrdə tayfa ittifaqı yaradılmışdır. Qara Osmanlı bəy Pəhləvan bəydən fərqli olaraq tayfa ittifaqını artıq fədal hakimliyə çevirmiş və bəylik yaratmışdır. Belə ki, bəyliyin mərkəzi Diyarbaqır şəhəri olmuş. O Aqqoyunluların Beyli nərasini genişləndirməkdən ötəri, Teymurlarla Osmanlılar arasında baş vermiş təkmələrdə məharətlə istifadə etmişdir. Necə? Belə ki, Yıldıran bəzətlə Əmir Teymur arasındakı münasibətlərin kəskinləşdiyini görən Qara Osman bəy Əmir Teymurla yaxınlaşmış. 1402-ci ildə Ankara döyüşündəki qələbiyyətdən sonra o, Cənqşar qanadoldakı əraziləri daha da genişləndirmişdir. Daha sonra Qara Osman bəy vəfat edir və Bəylikdə hakimət uğrunda Həsənbəylə qardaşı Cahangir bəy arasında mübarizə baş verir. Həmin bu mübarizədə Həsən bəy qalib gəlir. Hansı ki, biz onu tarixdə Həsən padşah kimi, Uzun Həsən kimi tanıyırıq, tarix ədəbiyyatlarında və qeyd edəyək ki, o 1453-1478-ci illərdə hakimiyyətdə olmuşdur. Qaraqoyunlu mövzusunu izahında verdiyimiz kimi, Aqqoyunlu mövzusunu izahında da qeyd edeyim ki, Həsən padşahın hakimət dövrü 2 hissədən ibarətdir. Bir onun bəylik dövrü var, bir də hökmdarluq dövrü var. İlk öncə biz onun bəylik dövründən danışmağa başlayaq. Belə ki, 1453-1468-ci illərdə o ağqoyunlu bəyliyinə sahib olmuşdur. Bizi testlərdə test-test çaşdıran məqam məhz bu hissəsidir. Bu hissəsin izahına qulaq asın, sonda yenə də hansı məsələlərə xüsusən diqqət yetirmək lazım olduğunu sizlərə bildirəcəm. Balı onu qeyd edəliyək ki, Həsən bəy hakimətə gələn kimi vahid Azərbaycan dövləti yaratmaq istəyirdi, Azərbaycan torpaqlarını birləşdirmək istəyirdi, böyük Azərbaycan torpağı yaratmaq istəyirdi. Bunun üçün O ilç olaraq Trabzon krallığı ilə yaxınlaşır. Trabzon kralının qızı ilə evlənir. Bunun da bir sıra səbəbləri vardı. Çünki o Avropa dövlətləri ilə ticarət əlaqəsi qurmaq istəyirdi. Hər hansısa bir böyük dövlət ticarət əlaqələrinə, güclü iqtisadiyyata malik olmasa, tez bir zamanda suqutu oraya bilər və uzun müddət öz varlığını davam etdirə bilməz. Məhəsən bəy də bunu çox yaxşı dərk eliyirdi. Ona görə o ilç olaraq Trabzon krallığı ilə yaxınlaşır və Trabzon kralının qızı ilə ailə həyatı qurur. Vəçenin 1453-cü ildə Konstantinopolu fəth edən Fatih Sultan Mehmed Osmanlı torpaqları arasında Xristian mülklərini görmək istəmirdi. Bizansdan qalan hər hansısa bir davamçını öz ərazisinə görmək istəmirdi. Ona görə də o Trabzon krallığının ələ keçirmək üçün yürüşə başlayır və bu yürüşdən xəbər tutan Həsənbəy onunla döyüşə girir. Bu döyüş Qoylu Hisar döyüşüdür və 1461-ci ildə baş vermişdir. Qeyd edəlik ki, Qoylu Hisar döyüşü Həsən bəy qələbəsi ilə bitir. Həsən bəy bu döyüşdə qalib gəlməsinə baxmayaraq Fatih Sultan Mehmedlə döyüşü davam elətdirmək istəməmiş və öz güclü rəqibinə qarşı anası Sara xatını onunla diplomatik danışıqlara göndərmişdir. Saray xatının və ya da Sara xatun Fatih Sultan Mehmedlə diplomatik danışıqlar edərkən qarşısında iki məqsəd var idi. Bunlardan biri Trabzon krallığına hücumun dayandırılması, bir digəri isə Aq Qoyunluların hücumunu dayandırması, yəni onların müharibənin aparılmaması və Saray xatun Bu məsələlərdən ikincisindən ayrıl olsa da, birincisindən ayrıla bilmir. Belə ki, 1461-ci ildə Fatih Sultan Mehmed Trabzon krallığının da torpaqlarını işğal edir və bununla da Ağqoyunluların Avropaya yeganə çıxış yolu olan Qara dənizə yeganə çıxış yolu olan itirilir. Bu hadisədən sonra 1461-ci ildə, elə həmin ildə Ağqoyunlu ilə Osmanlı arasında Yasıçəmän anlaşması da dilir. Bu sülh müqaviləsi imzalanır və bu müqavilədən sonra bir müddət nisbi sakitlik olur. Biz artıq Uzun Həsənin qayda daxili siyasətini 1467-ci ildə Muş döyüşündə Qaraqoyunlu hökmədarı Cahanşaha qalib gələn Həsən bəy Qaraqoyunlu sülalətini sürətləndirir və 1468-ci ildə sonuncu Qaraqoyunlu hökmədarı Həsənəni də taxtdan salaraq paytaxtı Təbriz olan Aqoyun dövlətinin əsasını qoyur. Demək, biz artıq bu hadisədən sonra keçirik Həsən bəyin artıq Həsən padşah kimi adlandırılacaq. Çünki onun artıq bəylik dövrü bitdi. Çexnlik biz onun hökümdarlıq dövrünə. Həsən bəy hakimətə gələn kimi ilk olaraq onun qarşısında Teymurlar peyda olur. Belə ki, Teymur hökümdarı Əbu Səid Teymurlar dövlətini Azərbaycanda itmiş mərkəzini bərpa etmək istəyirdi. Cahan şahı Gücaçı təsir çəkliyini çəkib Azərbaycan torpaqlarına hücum edir. Lakin Həsən bəyin burada müttəfiq olan sərvlərin Ərdəbil hakimi Şeyx Heydərlə onlar müttəfiqlik halında vuruşurlar. Əlbəttə ilə və bu döyüşdə qalib gəlirik Teymurilərə. Demək ki, Qalqoyunla Qaraqoyunun hər ikisinin oxşar cəhəti odur ki, həm Aqoyunun həm Qaraqoyun dövləti Teymurlarla müharibə aparmışdır. Daha sonra qeyd edir ki, bu hadisədən sonra o səfərlərlə münasibətləri daha da yaxşılaşdırmış. 1470-ci ildə Şeyx heydəri sərvî isti ordenini taxta əyləşdirmiş. 1472-ci ildə Aqqoyunlu ilə Venesiya arasındakı razılaşmaya görə Venesiya bizə oldu silah verməli, biz də öz növbəmizdə onunla hərbi ittifaq bağlayıb Osmanlı ilə qarşı mübarizə aparmalı idik. Hətta Həsən bəy istəyirdi ki, itirdiyi Trabzon krallığını ərazisinə geri qaytarsın. 20 minli ordu ilə Osmanlı ərazisinə qədər gedib çıxın. Həsən padşah Venesiyalıların verdikləri sözə əməl etmədiklərini çox gec anlayır. Belə ki, Venesiyalılar Osmanlılarla cizgiləşmələ başlamış və Osmanlıya Aqoyunluların hərəkət etdiyini məlumat vermişdi. 1472-ci ildə Aqoyunlu Osmanlı Müharibəsinin ikinci mərhələsi başlayıb. Bəşəhr döyüşü baş verir. Bəşəhr döyüşündə Osmanlı qüvvələri Aqqoyun qüvələrinə qalib gəlirlər. Daha sonra 1473-cü ilin avqustun 1-də Malatıya döyüşü olur. Malatıya döyüşündə Aqqoyunlular Osmanlıya qalib gəlir. 10 gündən sonra 1473 avqustun 11-ində isə Otluqbəli döyüşü baş verir və həmin bu Otluqbəli döyüşündə də Aqqoyunlu qüvvələri məğlubətə uğrayırlar. 474-cü ildə Uğurlu Məhəmməd ona qarşı Hüseyn qaldırır. Lakin atasına Yaxalanmamaqdan tərir Osmanlər ərazisinə qaçır və Fatih Sultan Mehmedin yanına sığınır. 1474-77-ci illərdə Həsən paşah Gürcüstan ərazisinə yürük etmiş, Tiflisə daxil olmaqla Şərqi Gürcüstanı öz torpaqlarına birləşdirmişdir. Deyilək ki, Həsən bəy tambığa vergisini ləğv etməyə çalışmış, daha sonra qanunnama vermiş, salari hökumdar Mərzban Məhəmmədçi də qanunnama vermiş. Həm bu qanunnamə hətta səfərlərin dövründə də istifadə olunmuş, vergilərin miqdarını azaltmış şəhərlərin, sənətçilərin, kəndlərin qayğısına qalmış, Qur'anı türkçə tərcümələndirmiş, Oğuz türklərinin tarixinin qələmə alınmasında tarixçilərə göstəriş vermişdir. Həm padşahdan sonra hakimiyyətə Yaqub padşah gəlir. Yaqub padşa atasından fərqli olaraq Osmanlı dövləti ilə dost olunmuş Ərdəbil hakimliyi ilə isə münasibətləri şəxsiçinləşdirmisdir. Hətta qeyd edildikşi Şirvanşahlarla da dostluq münasibətləri davam edir. 1888-ci ildə Şirvanşahlarla Ağqoyunluların birləşmiş qüvvələri Şahdağ döyüşündə Ərdəbil hakimi Şeyx Heydərə qalıb gəlmiş və onu qətle yetirmişdir. Yaqub padşahdan sonra hakimətə Baysunqur gəlir, cəmi 2 il hakimət olur 1490-92-ci illərdə. 492-ci ildə Baysunqur Bərdə döyüş nəticəsində taxtdan salınır və hakimətə Rüstəm padşah gəlir. O 5 il hakimiyyətdə olmuşdur 92-97-ci illərdə. Çoxlu sorğal torpaqları paylanır. Sorğal torpaqlar, torpaqlar Qarqoyn dövlətinə də qeyd eləmişdik ki, hərbi xidmət müqabilində verilirdi. Digər torpaqlardan fərqli olaraq, irsi keçirdi və vergilərdən azad idi. Buna görə də dövlətin mərkəzləşməyinə imkan vermirdi. Rusdan padşah hakimətə gələn kimi Ərdəbil hakimlə münasibətləri yaxşılaşdırır. O, Şeyx Sultan Əlini həbsdən azad edir, lakin bax ki, Şeyx Sultan Əli artıq getdikcə güclənir və 1494-cü ildə Şəməs döyüşündə Rusdan padşah Şeyx Sultan Əlini qətləyir və hakimətə 1494-cü ildən başçılıq edir. Şeyx İsmail Aha, qaydaq mövzumuza. 1496-cı ildə Rüstəm Paşadan Naxçıvan döyüşündə Gödə Əhməd tərəfindən məğlubət uğradı və 1497-ci ildə taxtdan salınır. 1497-ci il Gödə Əhmədin hakimiyyət dövrüdür. Cəmi bir neçə il hakimiyyətdə olmuşdur. 20-yə qədər Verjin lərvetməyə çalışmış, soyqal torpaq mülkiətini mətbuddlaşdırmağa çalışmış, Osmanlı idarəçilik təcrübəsindən istifadə etməyə çalışmış, məqsədi köçəri faydallara qarşı mübarizə aparmaq, mərkəzi hakimiyyəti gücləndirmək idi, lakin istəklərinə nail ola bilmir və iri faydallar tərəfindən taxtdan salınır. Cə hakimətə Murat Mirzə gəlmiş, lakin Əmsoğlu Əlvent Mirzə də onunla mübarizə aparmış. Ona görə 2 hakimiyyətlik dövrü kimi gedir Aqoyunluların bu dövrü və 1500-cü ildə Əhbər sahibi nəticəsində Əlvənd Mirzə ilə Murat Mirzə arasında Aqqoyun torpaqları iki hissəyə parçalanır. 1497-1501 illər Əlvənd Mirzənin hakimət dövrüdür. Şərur döyüşündə Şeyx İsmail tərəfindən məğlubətə uğradır. Aqqoyunlar birinci qonuna son qoyulur. 1497-1503 illər isə Murat Mirzənin hakimət dövrüdür və o da Şah İsmail tərəfindən hakimiyyətdən salınır və Aqqoyunların ikinci qonuna da son qoyulur və Aqqoyunlu dövləti rəsmi olaraq suqutuuramış olur. Əziz izləyicilər, videocağımız bu qədər. Sonda isə hər zaman sizdən Bir istəyim olur. Kanalımıza abunə olmağı, videolarımızı bəyənməyi, bizi sosial media hesablarından izləməyi unutmayın. Növbəti videolarda görüşənədək, sağ olun, salamat qalın.